Şanlı cümhuriyyətimizin 100 illi. Çırpınırlar 8 may 1918-ci il müsəlman şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı gündür. Məmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli respublika və ilk demokratik hüquqi və dünyəvi dövlət nümunəsidir. Biz azadıq. Biz müstəqilik. Biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibi. Bilirsiniz, bunun üçün yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. illərlə əziyyət çəkmək olar. illərlə aç qalmaq olar. Məs bunun üçün. Çünki əsrlər boyu bizim ulum babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arsı ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vurmuşlar, amma bunla nail ola bilməmişlər. Biz bunla nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Ona dəmin ola bilərsiniz ki, Azərbaycanın dövlətinin Azərbaycan prezidentinin apardığı siyasət və həyata keçirdiyi tədbirlər Azərbaycanın dövlət müstəqilliyini günü gündən möhkəmləndirir və günü gündən yüksəklərə qaldırır. Və bilin, mən Azərbaycanın dövlət başçısı deyə kimi deyirəm, bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vasalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaqdır. Əmçə.